Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən paytaxtda xüsusi əməliyyat tədbirləri keçirilib. Axtarışlar Salam News İnformasiya Agentliyi və İntirazı da əhatə edib. Bu informasiya vasitələri İran siyasətinin Azərbaycanda təbliğatı ilə məşğul olmaqda ittiham edilir. İntiraz telekanalı 2002-ci ildə yaradılıb və 2007-ci ildə Rusiya Federal Vergi Xidmətinin rayonlararası müfəttişliyində qeydiyyata alınıb. Əvvəllər baş ofisi Moskvada yerləşən kanalın təsisçisi Salih Xudiyev olub. 2016-cı ildə telekanalı İranın Qum şəhərində və Suriyada dini təhsil almış Hacı Mətləb kimi tanınan Mətləb Bağırov alıb. Hazırda baş ofisi Türkiyədə olan kanalın yayımı Türksat P2 üzərindən təşkil olunur. Telekanalda İranın rəsmi şəxslərinin açıqlamaları bu ölkənin maraqlarına xidmət edən məlumatlar üstünlüyü təşkil edir. Əvvəlki dövrdə telekanalda hazırda Nardaran hadisələrinə görə həbsdə olan Talih Bağırzadə, Zülfüqar Mikayılzadə və İranla yaxınlığı ilə seçilən digər dindarlar geniş təbliğ olunub. Kanalın sahibi Mətləb Bağırov əslən Cəlilabad rayonundandır. Onun İran, Rusiya və Azərbaycanda biznes obyektlərinin olduğu bildirilir. Mətləb Bağırovun sahibi olduğu digər media qurumu Salam News İnformasiya Agentliyi isə fəaliyyətə 2010-cu ilin mart ayının 1-dən başlayıb. Agentliyin Bakı ofisi İntiraz TV-nin Bakı nümayəndəliyi ilə eyni ünvanda Yasamal rayonu ərazisində yerləşir. Salam News İnformasiya Agentliyi əvvəlki dövrdə geniş İran yönümlü dini təbliğat aparsa da, indi İranın rəsmi şəxslərinin, dindarlarının müxtəlif açıqlamalarını yayımlayır, dini marifləndirmə xarakterli materiallar verir. Günel Habil qızı, ASTV Xəbər.